Dostlar salam, Xırdalanın ən gözəl yeri, ən gözəl məkanı, Heydər Əliyev adına parkın düz yanında gözəl bir mənzilimiz çıxıbdı düşmə qiymətə satışa. Hər deyəndə belə bir mənzil biz satışda çıxara bilmirik. Yəni bu bir tapıntıdır, hansı ki indi siz ekrandan izləyirsiniz. Deməli, Abşeron City yaşayış kompleksi Xırdalanın ən elit bir kompleksidir. Həm yerinə, həm səviyyəsinə görə. Bax, belə bir kompleksin 10 mərtəbəli binasının 5-ci mərtəbəsində 96 kvadrat metr sahəsi olan möhtəşəm və gözəl təmirli mənzil çıxıb satışa. Hazırda izləyirsiniz, bir də təkrar edirəm. Hazır köç yaşa, qazı, suyu, işığı, kombisi gördünüz, radiatorlar, mətbəx mebeli, 3 otağa düzəlmədir. Şəxsi təmirdir, təmir edən adam da həqiqətən bunu bir zövqlə təmir edibdir. Adam baxır, göz oxşuyur, çox əla və möhtəşəm, atarım. Əmlakçının nömrəsini görürsünüz, zəng edin, gəlin, baxın, xoşunuza gələcək inşallah. Eviniz varsa, mülkünüz varsa satışa, deyin yardımcı olaq satmağa. Bakı ev elanı İnstagramda, YouTube'da və inşallah TikTok aslanda, TikTok'da həmişə qulluğunuzdur.